Xoş gördük, cənab prezident. Əvvəlcə sıx qrafikinizə rəğmən müsahibə üçün vaxt ayırdığınıza görə təşəkkür etmək istərdim. İcazənizlə suallara keçərdik. Buyurun. Bu sizin Naxçıvana 17-ci səfərinizdir və bu səfər çərçivəsində də olduqca mühüm tədbirlərə şahidlik etdik. Ümumilikdə səfərin yekunlarını və nəticələrini necə qiymətləndirmək olar? Əslində səfərim və səfər zamanı iştirak etdiyim tədbirlər özlüyündə bir göstəricidir. Bir daha göstərir ki, Naxçıvan Muxtar Respublikası hər tərəfli inkişaf edir. Qeyd etdiyiniz kimi 17-ci dəfədir ki, mən prezident kimi Naxçıvana səfər edirəm və hər səfərimin də böyük mənası və gözəl nəticələri vardır. Bu illər ərzində bir çox önəmli layihələr icra edildi. Naxçıvanın ümumi inkişafı təmin edildi. Və bugünkü tədbirlər də bir növ görülən işlərin davamıdır və təbii ki, bundan sonra da lazımi qərarlar veriləcək və Naxçıvanın sürətli sosial-iqtisadi inkişafı təmin ediləcəkdir. Bu illər ərzində əlbəttə ki, ilk növbədə Naxçıvanın müdafiə potensialının gücləndirilməsi məsələsi prioritet məsələlər sırasındaydı. Bu istiqamətdə də böyük işlər görüldü və bugün bayrağın təqdim etmə mərasimində bir daha Naxçıvanın hərbi gücü özünü göstərdi. Həm texnika ilə təchizat, özü ən müasir texnika ilə, həm yeni komando qüvvələrin yaradılması. Bu da Azərbaycan Silahlı Qüvvələrində son vaxtlar müşahidə olunan mənzərədir. Naxçıvanda bildiyiniz ki, mənim sərəncamımla əlahiddə ordu yaradılmışdır. Bu ordu təbii ki, Azərbaycan Silahlı Qüvvələrinin ayrılmaz tərkib hissəsidir. Ancaq Naxçıvanın spesifikası, coğrafiyası, Azərbaycanın əsas hissəsi ilə coğrafi bağlantısının olmaması əlbəttə ki, bu diyarın, Muxtar Respublikanın təhlükəsizliyinə daha böyük diqqət göstərməyimizə gətirib çıxardı və bu daim belədir. Ona görə bu birinci şərtdir və bugün qeyd etdiyim kimi Azərbaycan Silahlı Qüvvələri bölgədə söz sahibidir. O cümlədən Naxçıvanda hərbi potensial gündən-günə gücləndirilir və gücləndiriləcəkdir. Digər tədbirlərə gəldikdə əlbəttə ki, burada xüsusilə iş yerlərinin yaradılması ilə bağlı görülən və görüləcək işləri qeyd edə bilərəm. Naxçıvan Sənaye Parkının təməli qoyuldu bugün. Azərbaycanda mənim göstərişimlə bir çox sənaye parkları yaradılmışdır və onların arasında ərazi nöqteyi nəzərdən Naxçıvan Sənaye Parkı, Sumqayıt Sənaye Parkından sonra ikincidir. Dediyim kimi təməl daşı qoyuldu və əminəm ki, tezliklə artıq bu sənaye parkında əməli praktiki işlər başlanacaqdır. Eyni zamanda bu parkın tərkib hissəsi olan 300 megawatt gücündə inşa ediləcək istilik elektrik stansiyasıdır. Onu bildirməliyəm ki, bugün Naxçıvanın generasiya gücü hardasa 200 megawattdır. Təkcə bir stansiya bunu 1.5 dəfə artıracaq və təbii ki, bu stansiyanın iki məqsədi var. Birinci, Naxçıvan Muxtar Respublikasını dayanıqlı enerji ilə təmin etmək, ikincisi ixrac məsələləridir. Bugün yerləşdiyimiz regionda elektrik enerjisi ilə problemi olmayan əgər nadir ölkələr varsa, Azərbaycan onların sırasında birincidir. Çünki bu və ya digər səbəblər üzündən bölgəmizdə enerji böhranı yaşanmaqdadır və bu böhran dərinləşə bilər. Həm bölgəmizdə gedən müharibələr, həm artan risklər, enerji daşıyıcılarının nəqli ilə bağlı nəqliyyat zəncirlərinin qırılması
və digər faktorlar və gələcəkdə istisna edilmir ki, yeni xoşagəlməz hadisələr baş versin. Ona görə bax burada Azərbaycanın xüsusi rolu danılmazdır və biz elə etməliyik ki, Naxçıvanın davamlı və dayanıqlı enerji təminatı heç vaxt pozulmasın. Bu məqsədlər üçün vaxtilə yenə də mənim təşəbbüsümlə biz İran İslam Respublikası ilə qaz mübadiləsi sazişini imzaladıq. Bu sazişə əsasən İrandan Azərbaycana qaz kəməri çəkilmişdir və eyni zamanda Azərbaycanın Astara rayonundan İran ərazisinə qaz nəqli təmin edilmişdir. Yəni mübadilə yolu ilə biz Naxçıvanı 100% qazla təmin etdik. Bununla paralel olaraq qazlaşmanı apardıq və artıq neçə ildir ki, hardasa deyə bilərəm bəlkə 15 il, bəlkə ondan da çox, Naxçıvanda qazlaşma 100%-dir. Azərbaycanda ümumilikdə qazlaşmanın səviyyəsi 96%-dir. Bu da çox böyük rəqəmdir. Ancaq Naxçıvanda bu artıq 100%-dir. Yəni bu da enerji təhlükəsizliyinə yönəlmiş bir addım idi. Burada bir çox su və günəş elektrik stansiyaları inşa edilmişdir. Modul tipli elektrik stansiyası inşa edilmişdir. Yəni enerji təhlükəsizliyi fiziki təhlükəsizlikdən sonra ikinci vacib amildir. Və bugün dediyim kimi həm 300 meqavat gücündə istilik stansiyasının təməli qoyuldu və 50 meqavat gücündə 2 günəş stansiyasının tikintisi ilə tanış oldum. Naxçıvanda günəş enerjisinin potensialı çox böyükdür. Aparılan monitorinq və dəqiq təhlil əsasında günəş enerjisinin istehsalı üçün Azərbaycan ərazisində ən əlverişli məkan Naxçıvandır. Buna görə artıq 600 hektardan çox bir ərazi müəyyən edildi və orada yüzlərlə meqavat gücündə günəş elektrik stansiyaları inşa ediləcək. Sevindirici hal ondan ibarətdir ki, bərpa olunan enerji növlərinin yaradılması ilə bizdə bir qayda olaraq özəl sektor məşğuldur və mənə bugün təqdim edilən məlumat onu göstərir ki, iqtisadi cəhətdən, yəni gəlirlilik nöqteyi nəzərdən bu layihələr investorlar üçün cəlb edicidir. Yəni bu da bütövlükdə Azərbaycanda həm investisiya iqliminin müsbət olması, eyni zamanda bərpa olunan enerji növlərinin inkişafına dövlət dəstəyi və bütövlükdə bizim artan potensialımız, o cümlədən ixrac imkanlarımız burada mühüm rol oynayır. Çünki qeyd etdiyim kimi Naxçıvan elektrik enerjisi ilə təminat baxımından bugün tam sığortalıdır. Yəni dediyim bax bu 200 meqavat generasiya gücü Naxçıvanın bugünkü tələbatından artıqdır. Amma biz gələcəyə baxmalıyıq. Naxçıvanın sürətli inkişafı davam etdiriləcək. O cümlədən dövlət proqramının icrası nəticəsində bu proqramda mənim sərəncamımla qəbul edilmişdir. Və Naxçıvandan çox böyük həcmdə elektrik enerjisinin ixracı da nəzərdə tutulacaq. Digər vacib sahə, yəni o sahədə bugün səfərimin proqramında öz əksini tapmışdır. Bu da Naxçıvanın tarixi mədəni abidələrinin qorunmasıdır. Bildiyiniz kimi Naxçıvan çox zəngin tarixə və mədəniyyətə, o cümlədən memarlıq mədəniyyətinə malikdir. Naxçıvan qədim Atabəylər dövlətinin paytaxtı olub və o dövrə, ondan sonraki dövrə aid olan bir çox abidələr, onlar dünya əhəmiyyətli abidələrdir. Və bugün Möminə Xatun məqbərəsinin bərpası ilə
bağlı görülən işlər mənə təqdim edildi. Eyni zamanda digər tarixi mədəni obyektlərin konservasiyası, qorunması və bərpası nəzərdə tutulur. Möminə Xatun məqbərəsinin müəllifi məşhur Naxçıvanlı memar Əcəmi Naxçıvaninin şərəfinə abidə ucaldıldı. O abidənin arxasında onun ölməz əsəri Möminə Xatun məqbərəsi yerləşir. Bütün bu məsələlər böyük əhəmiyyət daşıyır. Çünki təbii ki, sosial-iqtisadi inkişaf, enerji təhlükəsizliyi vacib olan məsələlərdir. Ancaq bütün bu bizim görülən işlərin təməlində bizim milli kimliyimiz dayanır, milli ruhumuz dayanır, mədəniyyətimiz, dilimiz, ədəbiyyatımız, tariximiz və Azərbaycan xalqı xoşbəxt xalqdır. Biz fəxr edə bilərik tariximizlə, mədəniyyətimizlə, görkəmli şəxsiyyətlərimizlə. Naxçıvan eyni zamanda Azərbaycana bir çox görkəmli şəxsiyyətlər bəxş edib. Naxçıvan Azərbaycan xalqına dahi şəxsiyyət Heydər Əliyev kimi ulu öndər bəxş edib. Yəni bu bölgənin zəngin tarixi, bu bölgədə yaşayan insanların mərdliyi, doğma vətənə bağlılığı və eyni zamanda Naxçıvanın strateji yerləşməsi təkcə Azərbaycan üçün deyil, halbuki birinci növbədə Azərbaycan üçün. Bugün böyük coğrafiya üçün Naxçıvanın imkanları və yerləşməsi və burada icra olunan və olunacaq layihələr böyük əhəmiyyət kəsb edir. Məsəl üçün, əgər biz nəqliyyat dəhlizlərindən danışırıqsa, bugün təbii ki, Naxçıvanın timsalında biz yeni nəqliyyat damarlarını görürük. Biz bunu yaradırıq. Bunu yaratmaq üçün bir çox işlər görülüb və görüləcək. Ona görə bu məsələlərə daim diqqət göstərilir və göstəriləcəkdir. Bugün eyni zamanda sosial təminatla əlaqədar Dost Mərkəzinin açılışını qeyd edə bilərəm. Onun yanında Asan Xidmət Mərkəzi dayanır. O da vaxtilə mənim göstərişimlə yaradılmışdır ki, insanlara daha gözəl xidmət göstərilsin. Yəni, proqramın tərkib hissəsinə baxmaq kifayətdir ki, burada hər kəs görsün ki, Naxçıvanın inkişafı reallıqdır. Onu da əlavə edə bilərəm ki, bu yaxınlarda bir neçə ay bundan əvvəl qəbul edilmiş kənd təsərrüfatının inkişafına dair dövlət proqramında da Naxçıvanın xüsusi yeri var, payı var. Lazımi vəsait nəzərdə tutulub. O cümlədən kənd təsərrüfatının inkişafı üçün vacib olan amil suvarma layihələri icra edilir. Bir çox arteziyan quyuları qazılacaq. Müasir suvarma sistemləri quraşdırılacaq. Bugün suvarılmayan torpaqlara su veriləcək. Və beləliklə Muxtar Respublikanın inkişafı daha sürətli və hər tərəfli olacaqdır. Cənab Prezident, bu dəfəki səfər həm də yeni reallıqlar şəraitində baş tutur. Bu reallıqlardan ən ümdəsi heç şübhəsiz Zəngəzur dəhlizi ilə bağlıdır. Hansı ki, müharibədən dərhal sonra siz bu dəhlizin mütləq açılacağını bəyan etmişdiniz. İndi Naxçıvanın dəmir yolunun bərpası və Zəngəzur dəhlizinin açılması istiqamətində işlər hansı mərhələsindədir? Zəngəzur dəhlizinin yaradılması bildiyiniz kimi bizim təşəbbüsümüz olub. Azərbaycanın əsas hissəsini, onun ayrılmaz hissəsi olan Naxçıvanla birləşdirmək bizim çoxdankı arzumuz olub və bu hədəfə doğru biz inamla və çox böyük məharətlə addımlayırdıq, yaxınlaşırdıq və artıq yaxınlaşmışıq.
Yadınızdadır təbii ki, İkinci Qarabağ müharibəsinin başa çatması ilə əlaqədar üç tərəfli bəyanat imzalanmışdır. Azərbaycan prezidenti, Rusiya prezidenti və Ermənistan baş naziri. Əslində bu Ermənistan üçün kapitulyasiya aktı idi. Çünki Ermənistan təslim oldu və o vaxt hələ işğal altında olan müharibə yolu ilə hələ biz o bölgələri azad etməmişdik. Ağdam, Kəlbəcər və Laçın rayonları bir güllə atılmadan bizə qaytarıldı. Təbii ki, Ermənistan bunu könüllü etməmişdir. Biz onu məcbur etdik. Kimisə müharibə şəraitində məcbur edirsənsə, deməli, həmən o tərəf kapitulyasiya uğrayır. Yəni, bu termində hər hansı bir alçaldıcı yaxud da ki, təhqiramiz bir məna axtarmaq lazım deyil. Bu sadəcə olaraq reallıqdır. Biz tarixi olduğu kimi həm bilməliyik, həm unutmamalıyıq və tarixin təhrifinə o cəhləri heç vaxt imkan verməməliyik. O vaxt noyabrın 9-unda Şuşa işğaldan azad olunandan sonra üç tərəfli danışıqlar gedirdi Rusiya prezidentinin vasitəsilə. Və mən qəti təkid edirdim ki, imzalanacaq bəyanatda Azərbaycanın əsas hissəsi ilə Naxçıvan Muxtar Respublikasını birləşdirən dəhliz mütləq öz əksini tapmalıdır. Ermənistan tərəfi buna razılıq vermək istəmirdi. Ancaq onun o qədər də böyük alternativləri də yox idi. Müharibə davam etdirilsəydi, əlbəttə biz də itkilər verəcəkdik, amma Ermənistan daha çox itkilər verəcəkdi. Çünki onların qoşunları demək olar ki, mühasirədə idi və onları məhv etmək faktiki olaraq tam mümkün idi. Ona görə bunu istəməsələr belə Ermənistan buna razılıq verdi və o bəyanat hamıya bəllidir. Orada xüsusi bir bənd var. Ancaq İkinci Qarabağ müharibəsindən keçən 5 il ərzində Zəngəzur dəhlizinin açılması ilə bağlı heç bir praktik addım atılmamışdır. Dəfələrlə biz bu məsələni həm Rusiya, həm Ermənistana çatdırırdıq ki, vaxt gedir. Bu bəyanat, onun vacib hissəsi icra edilmir və bu dözülməz haldır. Müxtəlif vaxtlarda müxtəlif cavablar alırdıq. Bu barədə çox danışmaq istəmirəm. Fakt odur ki, Ermənistan bunu hər cürə uzatmağa çalışırdı. Rusiya tərəfi isə ya bunu təmin edə bilmirdi, ya da ki, hansısa başqa səbəblər var idi. Fakt oydu ki, keçən ilin avqust ayına qədər yəni, məsələ dondurulmuş vəziyyətdə idi. Amerika Birləşmiş Ştatları bu məsələyə yaxınlaşmağa başlayanda, bu da hardasa keçən ilin yaz aylarından, yazın əvvəlində başlanmış təmaslar nəticəsində artıq bu prosesə start verilmişdir. Təbii ki, Ermənistan-Azərbaycan normallaşma prosesinə öz töhfəsini verməyə çalışırdılar. Buna hazır olduqlarını bildirirdilər və təbii ki, bizim bir neçə önəmli şərtimiz var idi. O cümlədən Zəngəzur dəhlizi. Və nəticə etibarilə avqustun 8-də 2025-ci ildə tarixi Vaşinqton zirvə görüşündə bu məsələ öz həllini tapdı. Və TRIP adını daşıyan bu layihənin icrasına artıq start verilmişdir. Və bu yaxınlarda 3 gün bundan qabaq avqustun 8-də Prezident Trumpla söhbət əsnasında bu məsələdə toxunuldu və hər iki tərəf əminliyini vurğuladı ki, bu önəmli nəqliyyat layihəsi mütləq və tezliklə icra ediləcək. Yəni, bu məsələnin tarixçəsidir.
Eyni zamanda 2-ci Qarabağ müharibəsi başa çatar-çatmaz biz dərhal həm dəmir, həm avtomobil yollarının bərpasına başladıq. O cümlədən Naxçıvana doğru gedən yolların tikintisinə və bugün Horadiz-Ağbənd avtomobil yolu demək olar ki, hazırdır. Bir xırda məsələlər qalıb. Dəmir yolunun tikintisi də sürətlə gedir. Biz bu layihəni hər an sürətləndirə bilərik. Sadəcə olaraq Ermənistan hissəsi hazır olmadığı üçün buna lüzum görmürük. Çünki investisiyaları, sərmayələri daha vacib və təcili məsələlərin həllinə yönəltmək üçün. Ancaq istənilən halda gələn il dəmir yolu da Ermənistan sərhədinə gəlib çatacaq. O ki qaldı Naxçıvan dəmir yolunun tikintisinə hal-hazırda işlər gedir. Mənim göstərişimlə Nəqliyyat Nazirliyi bu işlə məşğuldur. Azərbaycan Dəmir Yolları inşa işlərinə başlamışdır Ordubad istiqamətində və olmayan hissələr yenidən tikiləcək. 2 hissə mövcud deyildi. Hər ikisi də Ermənistan sərhədinə yaxın. Biri Ordubad, ikincisi isə Sədərək rayonlarının ərazisindədir. Hər iki hissənin uzunluğu o qədər də böyük deyil. Hardasa 3-5-7 kilometrdir. Qalan dəmir yolu isə prinsipcə işlək vəziyyətdədir. Və bugün də ondan istifadə edilir və edilə bilər. Sadəcə olaraq bugün mövcud olan dəmir yolunun yük aşırma qabiliyyəti 1,5 milyon tondur. İlkin mərhələ üçün Zəngəzur dəhlizinin və bu dəhlizin ümumiyyətcə şərq-qərb dəhlizinin bir qolu olan bu yolun fəaliyyətə başlaması üçün bu kifayətdir. Amma bizim istəyimiz ondan ibarətdir ki, bu nəqliyyat dəhlizindən ən azı 15 milyon ton yük keçsin. Onun üçün bugün mövcud olan dəmir yolu yenidən qurulmalıdır, reabilitasiya edilməlidir. Və bugün mənə verilən məlumat və təqdimat çox vacib idi. Mənim də göstərişlərim ondan ibarət idi ki, vaxt itirmək lazım deyil. Azərbaycan öz vəsaiti hesabına bu dəmir yolunun tam işlək və 15 milyon ton yük aşırma qabiliyyətinə malik olan vəziyyətə çatdıra bilər və çatdırmalıdır. Onu da bildirməliyəm ki, bir çox beynəlxalq qurum, bəzi ölkələr bu yola maraq göstərir. Xüsusilə Azərbaycan dəmir yollarının Naxçıvan segmentinə. Onlardan biri Avropa İttifaqıdır və Avropa İttifaqının nümayəndələri Naxçıvana ezam edilmişdir. Burada yerlərdə vəziyyətlə tanış olmuşlar və onlar da bu dəhlizin iştirakçıları olmaq istəyirlər. Biz prinsip etibarilə buna etiraz eləmirik və bizim mövqeyimiz ondan ibarətdir ki, Azərbaycanın əsas hissəsində yerləşən ərazilərdə Azərbaycan dəmir yolları artıq bütün işləri yekunlaşdırır və burada hər hansı bir xarici iştiraka ehtiyac yoxdur. O ki qaldı Naxçıvan dəmir yolunun reabilitasiyasına, burada prinsip etibarilə beynəlxalq konsorsium yaradıla bilər. Təbii ki, nəzarət paketi Azərbaycan dövlətinə məxsus olmaq şərti ilə beynəlxalq konsorsium investorlardan ibarət ola bilər və biz buna açığıq. Olmasa da biz özümüz bu yolu çəkəcəyik. Bizim indi hansısa maliyyə problemlərimiz yoxdur. Olsaydı belə bu önəmli layihə hər zaman biz vəsait tapardıq. Amma bu yolu beynəlxalq aktorlar üçün və potensial yük göndərənlər üçün daha cəlbedici etmək üçün biz hesab edirik ki, Naxçıvan dəmir yolu layihəsi məhz
dediyim kimi bir neçə şirkətdən ibarət konsorsium tərəfindən inşa edilə bilər. Bu məsələ ilə bağlı bir neçə ölkədən bizə müəyyən mesajlar daxil olub. Hələ ki, bu barədə danışmaq istəmirəm. Sadəcə olaraq konseptual nöqteyi nəzərdən bu mümkündür. Ancaq onu da mən bugün Nəqliyyat Nazirinə və Dəmir Yolu İdarəsinin rəisinə dedim. Biz əlbəttə ki, buna açığıq, amma biz vaxt itirmək istəmirik. Çünki cənab Prezident Trumpla son söhbət zamanı aydın oldu ki, Ermənistan ərazisində dəmir yolunun tikintisi bu il başlanmalıdır. Və orada cəmi 42 kilometr yoldur. Naxçıvan ərazisində isə yeni texniki iqtisadi əsaslandırma əsasında, çünki yenidən tamamilə texniki iqtisadi əsaslandırma işlənilib, yolun uzunluğu 194 kilometr olacaq. Əvvəllər daha qısa idi. Nə üçün daha uzundur? Çünki əvvəllər döngələr deməli daha necə deyirlər qısa idi və o xətti biz əsas götürsək, əgər tam necə var idi elə bərpa eləsək, 15 milyon ton yükü bu qaldıra bilməz. Ona görə yol daha uzun olacaq, 194 kilometr və biz vaxt itirə bilmərik. Bizim vəsaitimiz də var bu il və gələn il. Ona görə yəqin ki, mənim sözlərim müxtəlif ünvanlara da çatacaq. Əgər kimsə bu layihədə iştirak etmək istəyirsə, vaxt itirməsin və tezliklə bizimlə artıq razılaşmaya gəlsin. Çünki bəzi bürokratik əngəllər, məsələlərin uzadılması, yəni bizim bu Azərbaycanın üsul idarəsi deyil. Biz məsələləri müəyyən edirik, qərar qəbul edirik, dərhal bunun icrasına başlayırıq. Bu yolun əhəmiyyəti dediyim kimi təkcə Azərbaycan üçün yox, geniş coğrafiya üçün olacaq. Çünki qeyd etdiyim kimi bu şərq-qərb nəqliyyat dəhlizinin bir qolu olacaq. Eyni zamanda şimal-cənub nəqliyyat dəhlizinin bir qolu olacaq. Çünki bugün şimal-cənub nəqliyyat dəhlizi deyəndə adətən Rusiya, Azərbaycan, İran, yəni Astaraya keçid, Astara-Rəşd İran ərazisində layihə nəzərdə tutulur. Layihənin icrası bildiyimə görə ya başlayıb, ya da ki başlayacaq. Hər halda Azərbaycan ərazisində bu layihə hazırdır. Amma Zəngəzur dəhlizi açılandan sonra artıq Azərbaycandan İrana ikinci dəmir yolu xətti açılacaqdır. Məhz Zəngəzur dəhlizindən Naxçıvana girərək və Cülfa deməli dəmir yol məntəqəsindən İrana dəmir yolu var. Yəni bu layihə daha tez reallaşa bilər və şimal-cənub nəqliyyat dəhlizi Fars körfəzinə istiqamətləndirilir. Oradan o bölgəyə yaxın olan, məsəl üçün Pakistana uzana bilər. Yəni bu çox önəmli bir nəqliyyat layihəsi olacaqdır və bunun mərkəzində Naxçıvan dayanır. Ona görə bugün strateji nöqteyi nəzərdən, dediyim, bundan əvvəl amillərlə yanaşı, bu amil, bu faktorda çox önəmli rol oynayır. Və əlbəttə ki, buradan keçən 15 milyon ton, bəlkə daha çox yük burada daha böyük canlanmaya gətirib çıxaracaq. Daha çox iş yerləri açılacaq, iqtisadi fəallıq artacaq və Naxçıvan deyə bilərəm ki, əvəzolunmaz nəqliyyat mərkəzlərinin birinə çevriləcəkdir. Bu tam mümkündür. Bax, bizim ölkəmiz, hamımız yaxşı bilirik, dəfələrlə bu barədə danışmışıq. Açıq dənizlərə ölkəmizin çıxışı yoxdur.
okeanlara çıxışı yoxdur. Amma bugün Avrasiya nəqliyyat dəhlizlərinin icrası məsələləri müzakirə olunanda bizi bypass etmək, bizdən yan keçmək mümkündür. Bax, Naxçıvanın da eyni gələcək olacaqdır və əlbəttə ki, bu bizə həm iqtisadi, həm başqa dividendlər gətirəcək. Cənab Prezident, bu istiqamətə qismən toxundunuz. Naxçıvanın enerji təhlükəsizliyi və enerji təminatı ilə bağlı ardıcıl işlər görülür. Ötən il İğdır-Naxçıvan qaz boru xəttinin istismara verilməsi, eləcə də Naxçıvanın yaşıl enerji potensialından istifadə olunması ilə bağlı tədbirlər, layihələr həyata keçirilir. Bəs ümumilikdə bu sahənin cari vəziyyətini və perspektivlərini necə qiymətləndirmək olar və xarici investorları biz Naxçıvanda görə bilərikmi? Bəli, mütləq və bu olacaq. Artıq bizə bir çox yerlərdən belə təkliflər daxil olur. Həm Azərbaycanın əsas hissəsində, həm Xəzər dənizində, eyni zamanda bildiyiniz kimi işğaldan azad edilmiş ərazilərdə artıq konkret layihələrə start verildi. Bəziləri artıq istismara da verilmişdir, bəziləri icra edilir. O cümlədən Naxçıvan Muxtar Respublikasının günəş potensialını nəzərə alaraq, xüsusilə və su potensialını nəzərə alaraq burada daha böyük işlər də görüləcəkdir. Məsəl üçün, gündəlikdə olan məsələlərdən biri Ordubad rayonunun Tivi kəndindəki 15 meqavatdan bir qədər çox su elektrik stansiyasının layihəsidir. Buna da biz vəsait ayıracağıq, bu stansiyanın davam etdirilməsi. Yerli investorlar qeyd etdiyim kimi 50 meqavatlıq günəş elektrik stansiyaları inşa edirlər. Xarici investorlar da maraq göstərirlər. Mən hesab edirəm ki, təkcə günəş elektrik enerjisinin istehsalı Naxçıvanda hardasa 500 meqavat ən azı ola bilər. Ən azı. Ola bilər 1000 meqavat da olsun. Burada əlbəttə ki, əsas məsələ bunun ixrac imkanlarıdır. Bunun üçün əlbəttə ki, aidiyyəti ölkələrin qurumları ilə danışıqlar aparılmalıdır və aparılır. Eyni zamanda ötürücü xətlərin imkanlarını genişləndirməliyik. Çünki bugün həm İrana, həm Türkiyə, Naxçıvandan da elektrik xətləri təbii ki var, ancaq onların imkanı bir qədər məhduddur. Yəni burada 500 meqavat, hətta 1000 meqavat elektrik enerjisini ixrac etmək üçün burada təbii ki, iki istiqamət var. Biri Türkiyə, biri İran. Hələlik. Amma gələcəkdə bu Avropada ola bilər. Ona görə Zəngəzur dəhlizinin konkret layihələrlə təmin etməyimiz daha geniş məna daşıyır. Və təbii ki, Zəngəzur dəhlizini, bu ideyanı və bu təşəbbüsü biz irəli sürəndə ilk növbədə nəqliyyat segmenti nəzərdə tutulurdu. Amma bugün biz daha geniş baxırıq buna. Məsəl üçün, Azərbaycanın əsas hissəsindən Naxçıvana Ermənistan üzərindən elektrik xətlərinin çəkilməsi layihəsi bizdə hazırdır. İşğaldan azad edilmiş Cəbrayıl rayonunda çox böyük yarımstansiya inşa edilmişdir. O yarımstansiyanın əsas funksiyası ötürücü fəaliyyətdir. Yəni, belə yarımstansiyalara çevirici yarımstansiyalar deyirlər. Bu, daxili təminat üçün yox, yəni böyük deməli, enerji həcmlərinin ötürülməsi üçün tikilib. O hazırdır. O məhz Zəngəzur elektrik dəhlizi üçün tikilmişdir. Ermənistan ərazisində bizim mütəxəssislər tərəfindən aparılan təhlil nəticəsində hətta yerlər də müəyyən edildi. Harda elektrik dirəkləri quraşdırılmalıdır
və ümid edirəm ki, Ermənistan tərəfi də bu məsələni uzatmayacaq. Çünki bu birinci onların özlərinə lazım ola bilər. Çünki onların bugün əsas enerji mənbəyi atom elektrik stansiyasıdır. Onun da idarə etməsi onların əlində deyil. Bir. İkincisi, bu stansiya köhnəlib və bütün bölgə üçün təhlükə mənbəyidir. Dəfələrlə Azərbaycan və Türkiyə müxtəlif beynəlxalq platformalarda bu məsələ ilə bağlı öz narahatlıqlarını ifadə ediblər. Bu stansiyanın ömrünün uzadılması, yəni sonsuz proses ola bilməz. O gec-tez bağlanmalıdır. Və o təbii ki, o bağlanarsa Ermənistan tamamilə yəni enerji böhranına yuvarlanacaq. Ona görə bir, necə deyərlər, əlavə mənbənin olması yəni ancaq xeyir gətirə bilər. Bugün bizim enerji xətlərimiz, məsəl üçün Rusiya ilə, İranla, Gürcüstanla, Gürcüstan vasitəsilə Türkiyə ilə birləşdirilib. Ona görə Ermənistan üzərindən Naxçıvana və ondan sonra Türkiyə və Avropaya uzanacaq enerji dəhlizi o eyni zamanda Ermənistanın enerji sisteminin ayaqda qalmasına əgər böhran yaranarsa imkan yaradacaq. Ona görə bunu nə qədər tez biz icra etsək o qədər də yaxşıdır. Və təbii ki biz, indi siz də yaxşı bilirsiniz, bu son 5 ildə Kəlbəcər dağlarında biz 3500 metr yüksəkliklərdə qarın içində biz dirəklər quraşdırmışıq. Yəni bu layihəni əgər biz icra etməli olsaq, bu hardasa 6 ay çəkər maksimum. Amma Ermənistan təbii ki özü bunu etməlidir. Ona görə hesab edirəm ki bu məsələ tezliklə, yəni aydınlıq gətirilməlidir. Bu Zəngəzur dəhlizinin tripin ayrılmaz hissəsi olacaq. Çünki bu layihə təkcə dəmir yolu, avtomobil yolu deyil. Hətta fibra optik kabel, ondan sonra elektrik xətləri, gələcəkdə əgər ehtiyac olarsa neft-qaz kəmərləri də keçə bilər. Çünki nə qədər çox alternativlər olsa, hamı üçün o qədər də yaxşıdır. Ona görə Naxçıvanın enerji təhlükəsizliyi ilə əlaqədar suala cavab verərək həm əvvəl dediyim sözlərə qayıtmaq istəyirəm ki, tam dayanıqlı və sığortalı enerji sistemi burada yaradılır. Faktiki olaraq yaradılıb, amma biz daha da bunu təkmilləşdiririk. Həm də ixrac imkanlarını o cümlədən Naxçıvan üzərindən biz əlbəttə ki genişləndirməliyik. Yenə də deyirəm, yerləşdiyimiz bölgədə bizdən başqa bu qədər enerji ilə, istər neft-qaz, istər elektrik enerjisi ilə təmin olunan ikinci ölkə yoxdur. Və qonşu ölkələrə ixrac imkanlarımızı genişləndirərək biz eyni zamanda Avropa bazarına da çıxacağıq. Çünki biz indi Avropaya neftimizlə, qazımızla çıxmışıq. Ancaq biz elektrik enerjisi ilə də çıxmaq istəyirik. Bugün yeganə marşrut Gürcüstan, Türkiyə, ondan sonra Avropa marşrutudur. Bunu biz genişləndirməliyik. O cümlədən Qaradəniz enerji kabelinin layihəsinin texniki iqtisadi əsaslandırılması hazırdır. Amma ikinci xətt olsa, bu ancaq bizim gücümüzü artıracaq. Özü də yəqin ki siz də xatırlayırsınız. Hələ 2024-cü ilin noyabrında COP29 zamanı Qazaxıstan, Özbəkistan prezidentləri və mən Xəzərin dibi ilə elektrik kabelinin çəkilişini razılaşdırdıq və saziş imzaladıq. Yəni ona da biz hazır olmalıyıq. Yəni Azərbaycan həm elektrik enerjisini istehsal edən, qəbul edən və ötürən
və ixrac edən ölkə kimi özünü göstərəcək. Yəni bizim strateji baxışlarımız və planlarımız bundan ibarətdir. Və yenə də deyirəm, bu planlar bütün bax bizim həndəvərimizdə yerləşən ölkələrin maraqlarına cavab verir. Sadəcə olaraq burada koordinasiya işləri düzgün səviyyədə, lazımi səviyyədə aparılmalıdır və danışıqların sürətləndirilməsi. Deyə bilərəm ki, bugün həm Türkiyə ilə, həm İranla bu barədə danışıqlar aparılır. Hələ ki, bir şey demək tezdir. O ki qaldı Ermənistana, yenə də demək istəyirəm, nə qədər tez bax, Ermənistan ərazisində enerji dəhlizi yaranarsa, o qədər də trip üçün və bütün bölgə üçün yaxşı olar. Cənab Prezident, ayrı-ayrı istiqamətlər üzrə görülən və görüləcək işlərə toxundunuz. Bəs ümumilikdə Naxçıvanın inkişafı ilə bağlı yəqin ki, Naxçıvanda da bu sualın cavabını böyük maraqla gözləyirlər. Ümumi yanaşma, strateji baxış və planlar nədən ibarətdir? Qeyd etdiyim kimi, vacib olan məsələlər təhlükəsizlik məsələləridir. Bu həll olundu. Enerji təhlükəsizliyidir. Naxçıvan Muxtar Respublikası üçün bu həll olundu. İndi söhbət gedir ki, artıq Naxçıvan enerjinin ixracı ilə məşğul olacaq. İşsizliklə bağlı görülən tədbirlər, xüsusilə qeyd etdiyim kimi, Naxçıvan Sənaye Parkının yaradılması böyük təkan verəcək. Naxçıvanda müasir sənaye komplekslərinin yaradılması nəzərdə tutulur. Sosial infrastrukturun yaradılması, bərpası nəzərdə tutulur. Mənə verilən məlumata görə uşaq bağçalarının tikintisinə, təmirinə ehtiyac var. Bunu biz edəcəyik. Naxçıvan şəhərinin nəqliyyat problemləri həll olundu. Bugün yeni elektrik avtobuslarının təqdimatı oldu və artıq onlar yəqin ki, sabahdan xəttə buraxılacaq. Köhnə avtobuslar tamamilə sıradan çıxarılıb və bu yaşıl rəngli avtobusları Bakı küçələrində də biz tez-tez görürük. Daha çox görəcəyik, çünki onların faiz nisbəti dizel avtobuslarla müqayisədə daha da artır və Naxçıvan şəhəri üçün bu məsələ həll olundu. Bilirəm ki, şəhərlər arası, rayonlar arası nəqliyyatda problem var. Göstəriş verildi ki, 217 müasir rayonlar arası avtobuslar alınsın bu il və gələn il marşruta buraxılsın. Naxçıvan Muxtar Respublikasının yol infrastrukturuna da vaxtilə böyük vəsait qoyulmuşdur. Yollar da siz də gördünüz, yaxşı vəziyyətdədir. Amma kənd yolları var, yenə də hələ nasaz vəziyyətdə yollar var və hesablamalar aparılıb. Hardasa 420 kilometr uzunluğu olan müxtəlif kateqoriyalı yolların həm çəkilişi, həm əsaslı təmiri nəzərdə tutulur. Hardasa bu yaşayış məntəqələrində yaşayan əhalinin sayı hardasa 160 mindir. 26 yaşayış məntəqəsidir. Bu məsələ öz həllini tapacaq. Ordubad rayonunda su elektrik stansiyasının tikintisi nəzərdə tutulur və bütövlükdə bildiyiniz kimi Naxçıvanın inkişafına dair dövlət proqramı bu yaxınlarda qəbul edilmişdir. Ondan sonra suvarma ilə bağlı tədbirlər planı tərtib edilmişdir və mən bura böyük heyət ezam etdim. Bütün məsələlər təhlil edildi və işlərə başlanıldı. Kənd təsərrüfatının inkişafı ilə bağlı bu ilin mayında qəbul edilmiş dövlət proqramında Naxçıvana aid xüsusi bir hissə var və bu göstərişlər verildi. Yəni bununla yanaşı əlavə
yəni tədbirlərin görülməsi üçün sabah mənim tərəfimdən növbəti sərəncam imzalanacaq. Bu sərəncam çox yəni böyük maliyyət tutumlu sərəncam olacaq. Konkret layihələr orada göstəriləcək. Təbii ki, lazımi nəzarət də təmin ediləcək ki, burada işlər daha da sürətlə getsin. Və bütövlükdə bunu mən artıq həm bəyan etmişdim, həm biz bunu artıq strukturlaşdırdıq ki, Naxçıvan azad edilmiş ərazilər, Şərqi Zəngəzur, Qarabağ, yəni vahid inkişaf konsepsiyası əsasında inkişaf etməlidir. Məsəl üçün, bütün azad edilmiş ərazilərdə şəhərlərin baş planları təsdiqləndi. Mən göstəriş verdim ki, Naxçıvan şəhərinin də baş planı işlənilsin, hazırlansın. Bugün mənə təqdim edilmişdir ki, şəhərin inkişafı ilə bağlı, müasir infrastrukturun yaradılması ilə bağlı əlavə tədbirlər görülsün. Naxçıvanın turizm potensialı çox zəngindir. Həm tarixi abidələr, həm gözəl təbiəti, təmiz havası və gözəl mənzərəli yerlər var. Ancaq əfsuslar olsun ki, mehmanxanaların az olması və o qədər də səviyyəli olmaması turizmin inkişafını əngəlləyir. Bugün şəhərin mərkəzində yeni 5 ulduzlu mehmanxananın təməli qoyuldu və hardasa yəqin ki 2028-ci ildə hazır olacaq. Yəni dövlət tərəfindən Naxçıvan Muxtar Respublikasının inkişafına nə lazımsa o da edilib bugünə qədər və ediləcək. Və Naxçıvanda son 20 il ərzində bütün tikintilər dövlət büdcəsindən maliyyələşdirilib. Hər il Azərbaycan dövlət büdcəsindən Naxçıvan Muxtar Respublikasının dövlət büdcəsindən 100 milyonlarla manat vəsait ayrılıb. Yəni bu olmasaydı, təbii ki, bugünkü bax bu inkişaf edən və abad Naxçıvanı da biz görə bilməzdik. Ancaq biz hər zaman daha yaxşısını arzulayırıq, daha yaxşısını istəyirik və nəzərə alsaq ki, Qarabağ, Şərqi Zəngəzur demək olar ki, sıfırdan qurulur və Zəngilan rayonu ilə Ordubad rayonu arasında məsafə cəmi 42 kilometrdir. Bu faktiki olaraq vahid bir məkandır. Tarixən də belə olub. Zəngəzur, Naxçıvan, Qarabağ vahid məkan olub və insanların da miqrasiyası əsrlər boyu olub. Ona görə qohum-əqrabalar da çoxdur, bax bu böyük coğrafiyada. Ona görə bunu bir vahid, nümunəvi bir inkişaf diyarı kimi biz nəzərdə tuturuq. Yaşıl enerji zonası elan edilib, Qarabağ və Şərqi Zəngəzur, Naxçıvan da yaşıl enerji zonasıdır. Və burada istehsal olunan bu gün elə enerjinin əksəriyyəti bərpa olunan enerji hesabınadır. Mən bugün göstəriş verdim ki, biz artıq 2 batareya saxlanc deməli qurğusunu yaratdıq. 250 meqavatlıq. Mən göstəriş verdim ki, Naxçıvanda da birinci mərhələdə ən azı 100 meqavatlıq batareya saxlanc qurğusu qurulsun ki, burada çünki bərpa olunan enerjisi belədir ki, günəş var, işləyir, su var, hidrostansiya işləyir. Ona görə onları yığmaq üçün gərək bu müasir texnologiyalardan istifadə edək. Bax, bütün bu işlər artıq sistemli şəkildə davam edir və əgər biz ölkəmizin yəni coğrafi yerləşməsini götürsək, görərik ki, hər bir bölgə üçün xüsusi bir inkişaf planı var. Hər bir iqtisadi bölgəmiz uğurla inkişaf edir və bu ümumi ölkəmizin inkişafını təmin edir.
Ona göre planlar böyükdür ve bu planların icrası ile bağlı məndə heç bir şübhə yoxdur. Çünkü güclü irade var, bir. Mali resurslarımız da var. Heç kimdə də aslı deyilik. Və Naxçıvanda Qarabağ və Şərqi Zəngəzurdakı kimi idarə etmə usul idarəsini yaratmaqla faktiki olarak biz bu üç bölgəni inzibati nöqteyi nəzərdən də faktiki olarak birləşdiririk. Təbii ki, Naxçıvan Muxtar Respublikasının Muxtar Respublika statusu qalmaq şərti ilə ancaq idarə etmə qaydaları təkmilləşməlidir. Və Qarabağ və Şərqi Zəngəzurda yeni idarə etmə sisteminin üstünlüklərini biz gördük. Əminəm ki, orada yaşayan artıq 90 bindən çox insan da bunu görür. Eyni idarə etmə prezidentin xüsusi nümayəndəsi Naxçıvanda da tətbiq olundu və beləliklə kadr islahatları ilə paralel olaraq bu struktur islahatlar, bunlar da əlbəttə ki, əsas hədəfə istiqamətlənmiş bir yanaşmadır ki, bu bölgə, bu qədim diyar daim inkişaf etsin, insanlar burada rahat, təhlükəsizlik şəraitində yaşasınlar, firavan yaşasınlar. Çox minnətdaram vaxt ayırdığınız üçün. Sağ olun.